Rusiya sərhədçilərinin Azərbaycanla sərhəd boyunca dayaq məntəqələri yerləşdirilməlidir. Bunu Ermənistan başnaziri vəzifələrini icra edən Nikol Paşinyan deyib. Hazırki situasiyada Rusiya sərhədçilərinin Azərbaycanla bütün sərhəd boyunca dayaq məntəqələrinin yerləşdirilməsi məsələsinə baxmağı məqsədə uyğun hesab edirəm. Bu imkan verəcək ki, delimitasiya və demarkasiya işlərini döyüş toqquşmalar riski olmadan gerçəkləşdirək deyə o bildirib. Paşinyan bu mövzunu Rusiyalı həmkarları ilə müzakirə etməyə planlaşdırdığını söyləyib. O eyni zamanda kollektiv təhlükəsizlik müqaviləsi təşkilatının monitoring missiyasında sərhəddə yerləşdirilməsini təklif edib.